Salam, hər vaxtınız xeyirli olsun. Hazırda biz paytaxtın Yasama rayonu Hüseyin Cavid prospektindəyik. Qeyd edim ki, oktyabrın 19-undan qanunsuz taksi fəaliyyəti ilə bağlı başlayan reydlər davam edir və bu günə reydlərin artıq 4-cü günüdür və elə siz də kadrlardan gördüyünüz kimi reydlər hələ də davam edir ərazidə. Aidiyyatı qurumun əməkdaşları yaranan nöqsanları aradan qaldırmaq üçün profilaktik tədbirlər həyata keçirirlər və bizim də yanımızda Aidiyyatı qurumun əməkdaşları var və biz istəyirik ki, reydlə bağlı, reydin 4-cü günündə keçirilən tədbirlərlə bağlı daha ətraflı məlumatları onlardan alaq. Salam, hər vaxtınız xeyir olsun. Əvvəlcə özünüzü təqdim edin, tanıyaq. Bakı Nəqliyyat Agentliyi inspektoru Zeynallı. Deməli, bugünkü günü bizim reydlər keçiririk hal-hazırda Dövlət Yol Polisi əməkdaşlarından, vergi işçilərlə birlikdə. Bu reydlərin keçirilməkdə məqsədimiz odur ki, insanları maarifləndirək, sürücülər, taksi fəaliyyətində məşğul olan əsas sürücülər maariflənsin ki, məlumatlar olsun ki, fərqlənmə almalıdır. Bugünkü gündə yəni ona qarşı maarifləndiririk hal-hazırda sürücülər ki, reydimiz ondan asılıdır ki, fərqlənmə alsınlar. Təşəkkür edirik, çox sağ olun. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin əməkdaşı Araz Əsgərli də yanımızdadır. İstəyirdik onun da fikirlərini öyrənək. Hər vaxtınız xeyir olsun Araz müəllim. Buyurun. Xeyirli olsun. Sizin də qeyd etdiyiniz kimi artıq 4 gündür ki, paytaxtın müxtəlif nöqtələrində bu cür reydlər təşkil olunubdur. Təbii ki, bunun məqsədi ilk öncə bu fəaliyyətlə məşğul olan taksi sürücülərinin ümumilikdə nəzərdə tutulmuş qaydalara, hər bir detalları düzgün şəkildə icra etməklə bu prosesi həyata keçirməyi təmin etməkdir. Bu reydlər çərçivəsində istər vergi xidmətinin, istər Bakı Şəhər İcra Hakimiyyətinin tabirində olan Bakı Nəqliyyat Agentliyinin əməkdaşlarının da iştirakının digər üstün cəhəti ondan ibarət idi ki, hər bir qurum aidiyyəti üzrə öz səlahiyyətləri çərçivəsində mövcud problemləri bilmiş oldular və hesab edirik ki, ictimaiyyətlə yanaşı aidiyyəti qurumlarda da tam təfərrüatlı məlumatların toplanması üçün kifayət qədər uğurlu formada tədbirimiz yekunlaşdı. Çox sağ olun, təşəkkür edirik Araz müəllim, ətraflı məlumat üçün. Qeyd edim ki, bugün, yəni artıq reydin 4-cü günündə təbii olaraq tədbirlər günün sonuna qədər davam etdiriləcək. Yaranan nöqsanların aradan qaldırılması məqsədi ilə aidiyyatı qurumun əməkdaşları burada sürücülərlə maarifləndirici söhbət aparır. Burada nəzarət tədbirləri həyata keçirilir və bizim də təbii olaraq ərazidən çəkilişlərimiz davam edəcək və qarşıdan gələn efirlərimizdə reydin 4-cü gündən bağlı reportajımız da olacaq. Bizim isə hələlik çatdırmaq istədiklərimiz bu qədər. Buyurun, söz yenidən sizdədir.